19 oktyabr 2020-ci il. 2 il əvvəlin bu günü vətən müharibəmizin 23-cü günüydü. Azərbaycan əskəri torpaqlarımızı qarış-qarış işğaldan azad edərək tarixi qələbəyə biraz da yaxınlaşırdı. Biz irəlilədikcə düşmən döyüş meydanından qaçır, heyfini dinç əhalini atəşə tutmaqla çıxmağa çalışırdı. Qürurla yada salacağımız növbəti gün. Vətən müharibəmizi qəhrəmanlıq, şücayət göstərərək yaralamışdıq. Qarşımızda isə hələ azadlığını gözləyən torpaqlarımız var idi. Sadəcə 23 gün ərzində hərb tarixində yeni səhifələr açan qüdrətli ordumuz qarış-qarış tarixi əzəli torpaqlarımızı fəth etmişdi. 75 şəhər və kəndimizdə şanlı 3 rəngli bayrağımız dalğalanırdı. Həmin gündə Prezident İlham Əliyevin rəsmi Twitter hesabında paylaşdığı müjdəli xəbər gəldi. Cəbrayıl rayonunun Soltanlı, Əmirvarlı, Maşanlı, Həsənli, Əlikeyxanlı, Qumlaq, Göyərçin Veysəlli, Niyazqullar, Keçəl Məmmədli, Şahvəlli, İsağlı kəndləri azad edilmişdi. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin canlı qüvvəsi və xeyli sayda döyüş texnikası məhv edilməkdə davam edirdi. Ermənistan silahlı qüvvələri isə gecə ərzində Goranboy, Tərtər, Ağdam, Ağcabədi rayonlarının ərazisini minatanlar və toplardan atəşə tuturdu. Haqq səsimizi müxtəlif platformalardan dünyaya çatdırırdıq. Həmin gün Prezident İlham Əliyev Rusiyanın TASS informasiya agentliyinə müsahibə vermişdi. Düşmən və onun havadarları hər nə qədər uydurduqları əsassız, boş yalanlarla sərsəmləsələr də biz tarixi və real faktlara əsaslanırdıq. Ən əsası isə özgəsinin torpağında yox, vətənimiz uğrunda savaşırdıq. Şəlalə Qaşırınova, ATV Xəbər.